Biz hal-hazırda Yasamal rayonu Abbas Mirzə Şərifzadə 192 ünvanındayıq və qarşılaşdığımız mənzərə heç də ürəkaçan olmadı. Hansı ki, sakinlər bildirirlər ki, gecə saat 4 radələrində naməlum şəxslər bu gördüyünüz ağacları, meyvələri də üzərində də zeytun ağaclarını kütləvi şəkildə kəsiblər. Dəfələrlə bilinsiz ağaclar kəsilir, yerində nə bilim tükan tikirlər, nə bilim neynirlər. Hər gün elə gəlib elə buradan keçir gələ, kəsilməyini görməmişdik. Bəs nəyinə nə əlaqəldi bilirsiniz? Bilmirsiniz ki, bina söküləcək, burada evin ola bilsin ki, həcmin böyütmək istəyirlər də. Ayın 10-u, yanvar ayı 2022-ci ildə ağaclar kəsilməyə başlandı. Sakinlər ehtirazlarını bildirəndən sonra biz dayandırdıq. Ekoloji və Tərbiyə Səhabətlər Nazirliyinə müraciət elədik 168 xidmətinə. Ondan sonra sabahsı, yəni bu günləri səhər tezdənlə hamı yuxudan duranda gördük ki, artıq ucu böyük bir ağacı, yəni zeytun ağacı, gözünüzün qabağındadır, yarpaqları da o tərəfə döküblər ki, iz itirmək üçün. Yenə də biz Ekoloji Təbii Sərbətlər Nazirliyinə müraciət elədik, 102 xidmətinə müraciət elədik, 102 xidmətində əməliyyat qrupu gəldi, araşdırmasını, hamısı izahatımızı, ərizəmizi aldı. Bugünkü gündə də sanitar qaydalar da pozulur, ağaclar da kəsilir qeyri-qanuni və zəbt olunmalar da hamısı göz qabağındadır. Sakinlər iddia edir ki, tikinti şirkətlərindən biri yaxınlıqda yerləşən 5 mərtəbəli binanın söküntü işlərini apardığından ərazini genişləndirmək üçün ağacları kəsir. Faktı dəqiqləşdirmək üçün sözü gedən şirkətin ofisinə yaxınlaşdıq. Biz şirkət nümayəndəsi olaraq səhər iş vaxtı işə gəlib, görmüşük ki, ağac kəsilib və ofisin arxasına atılıb. Yəni, bu normal, məntiqsiz olar ki, biz əgər onu eləsəydik, o ağacı götürüb harasa atıb və yaxud da gizlədə bilərik. Normal şəkildə, normal haldır ki, yəni ki, bu bizlik bir şey deyil. Yəni, mən belə başa düşürəm ki, kimsə bizim şirkətə, MMC-yə ləkə vurmaq istəyir. Məsələ ilə bağlı Ekologiya və Təbii Sərvətlər Nazirliyi ilə əlaqə saxladıq. Qurumdan bildirildi ki, əməkdaşlarımız tərəfindən binanın sakinlərinin iştirakı ilə aparılan araşdırma zamanı qeyd olunan ünvanda 2 ədəd ağacın kök boğaz nahiyəsindən kəsilərək məhv edildiyi, 1 ədəd ağacın isə düzgün budanmayaraq zədələndiyi müəyyən olmuşdur. Hazırda hüquq mühafizə orqanlarının iştirakı ilə ağacları kəsən şəxslərin kimliyinin müəyyən olunması və barələrində qanuna müvafiq tədbirlərin görülməsi üçün araşdırma aparılır. Qeyd edək ki, ağacların kim tərəfindən kəsildiyi müəyyən olunduqdan sonra Nazirlik tərəfindən daha ətraflı məlumat veriləcək.